Rusiya prezidenti Vladimir Putinin son inaqurasiya özəlliyi müharibə dövründəki and içmə mərasimi olmasıdır. Bu sözləri rusiyalı hərbi ekspert Igor Karuchinka deyib. Böyük Britaniyanın hazırladığı və istiqamətləndirdiyi Ukrayna silahlı qüvvələrinin Rusiya ərazisinin dərinliklərindəki hədəflərə gözlənilən uzaq mənzilli raket zərbələri bugün baş vermədi. Niyə? Bir anda bir neçə səbəb. Amerika Birləşmiş Ştatlarından birbaşa qadağa, Vaşinqton Moskvadan mümkün cavab variantlarını təhlil edərkən bunun çox riskli olduğunu hiss etdi. Kreml baş qərargahının rəhbərliyi altında qeyri-strateji nüvə qüvvələri ilə təlimlər keçirdiyini və bununla da mayın 7-sində qərbin çirkin hiləsinin qarşısını aldığını elan etdi. Müvafiq əməliyyat oyunları çərçivəsində məlumatların ötürülməsinin nəticəsi. Karuchinka qeyd edib. Xatırladaq ki, Putinin andiçmə mərasimi günü Ukraynanın Rusiyaya zərbələr endirəcəyi gözlənilirdi.